Ruhumuz, kökümüz, qanımız. Zəfər, sevinç, qürur və coşğu. Azərbaycan xalq mahnılarında. Salam, hər vaxtınız xeyir olsun, əziz dinləyicilər. Proqramımızın qonağı, əməkdar artist, opera və balet teatrının solisti və konsertmeistri, Milli Konservatoriyanın müəllimi Elxan Mansurovdur. Elxan mənim, xoş gəlmişsiniz bizim proqramımıza, xoş gördük sizi. Biz verilişimizə başlamamışdan öncə sizin ifanızı dinlədik. Yəqin ki, həm dinləyicilərimiz, həm də siz razılaşarsınız ki, gözəl musiqi həmişə insan ruhunu dincəldir, sakitləşdirir. Siz isə bu musiqini bəxş edən adamlardansınız. Hər şeydən öncə Elxan Mansurovun adı çəkiləndə qədim musiqi alətimiz olan tar yada düşür. Tarın simlərinə toxunan barmaqlar yada düşür. Həm də Bəhram Mansurov yaradıcılığı yada düşür. Çünki biz bilirik ki, sizin atanız Bəhram müəllim, Allah rəhmət eləsin, Azərbaycan musiqisində öz sözünü demiş, öz dəsti xətti olan sənətkarlarımızdan biri olub. Və bugün onun ənənələrini Bəhram Mansurovun övladları davam etdirir. Eləcə də nə qədər tələbələri, davamçıları var ki, məhz Bəhram yolu ilə ifa etməyə çalışırlar, hər halda səy göstərirlər. Artıq neçə illərdir ki, siz bu sənətdəsiniz? Səhv eləmirəmsə, 40 ildən artıqdır. 42. Sizcə, bax, bu sənətdə, yəni ki, o tar ifaçılığında, bu 43 ildə nə kimi dəyişikliklər var? Biz Pəvanı xanım, sual özü yaxşı sualdır. Məsələ o yerdədir ki, o zamanlar, yəni bu sənəti, bu tarı dərk elədiyim zamanları qeyd eləmək istəyirəm. Yəni, onda mən fikir verirdim, hər bir insan o vaxtı çalanda çalışırdı ki, nəsə bir həzinlik olsun, yəni, ürəyə yatımlı olsun. Yəni, hərə çalışırdı ki, yəni, bu musiqi alətinlə, bu tarla özünü sevdirə bilsin dinləyicilərə. Çalışmırdı ki, məsələn, mən özüm üçün çalım, yox. Hərə çalışırdı ki, hansısa incəliklərlə çalsın, özünü sevdirə bilsin dinləyiciyə. Bəli. Və ona görə də rəqabət də əmələ gəlirdi. Məsələn, biri baxırdı, görürdü, bu tutalım ki, lirikanı çox qəşəng çalır, o bu, məsələn, texnikanı qəşəng çalır. Yəni, texnikada çalmaq olar. Məsələn, Hacı Məhmədov. Bəli. Gözəl tarzənimiz, gözəl texnikalı tarçalan idi. Amma baxırdım o texnikanı hansı ləzzətlə, hansı şirinliklə çalır, deyil. Və ya Əhsən Dadaşov, lirikanı sevən tarzənimiz. İnsan idi, düzdür. Bəli. Hindikini, məsələn, götürəndə, mən deyərdim ki, yerlə göy qədər fərqi var. Ona görə ki, məsələn, hal-hazırda ki, bu tarçalanlar məndən inciməsinlər. Mən olan arasında mən cəmisi bir 2-3 nəfər adam, məsələn, ancaq ayırıb qeyd eləmək olar ki, hansı ki, bunlar da həqiqətən də bu həzinliyə üstünlük verir. Əksəriyyəti... Yəni, siz o ritmə qaçmağın tərəfdarı deyilsiniz? Yox, ritmə qaçmaq söhbəti deyil, bilirsiniz. Bu sırada əksəriyyəti çalışır ki, hələ özünü göstərsin. Özünü göstərsin. Yəni, hə, texnikan var, texnikanı şey edir. Bu, tar muğamla sıx bağlıdır. Bəli. Yəni, muğamsız tarı, tarı muğamsız təsəvvür eləmək mümkün də deyil. Təbii ki. Ona görə də, yəni, məsələn, bu oxumaqlarda, xanəndəlikdə hamısı bu tarın çaldığı muğamın əsasında yaranıb, oxunub. Bunlar boş-boşuna yaranmayıb. Yəni, bunların hamısını, mən sizə necə deyim, insana
çatdırmaq lazımdır. Yəni muğam nə deməkdir? Muğam yəni sən muğama qulaq asanda o səni hansısa düşüncələrə aparmalıdır. Hansısa xəyallara aparmalıdır. Əgər bu muğamdan zövq almayacaqsansə, səni düşüncələrə aparmayacaqsa, o hansı bir muğam ola bilər? Tutalım məsələn trio çıxır. Bəli. Xanında ilə çalıb oxuyur. Bu tardır, ya kamançadır. Nə qədər çalmaq olar? Oxuyan qalır bir qırağa. Bəli. Yəni o trionun ləzzəti itir batır. Elə bil ki burada bu tar çıxıb konsertə. Tar çalır özü üçün solo ayrıca. Kamançı özü üçün ayrıca bir solo çalır. Yeri gələndə xaxa müğənnində xanədindən özü üçün ayrıca oxuyur. Bizim mentalitetə sığmayamısan bir şeydir. Mən deyərdim ki, bu bizim sənətə hörmətsizlikdir. Cavanlıq başa düşürəm bu cavanlığını. Amma biz məsələn öz vaxtımızda, məsələn bu Möhlət idi, Ağa Səlim idi, Vamikdü, mən və bir çoxları məsələn, onlar da təsdiq eləyək ki, özümüzdən yaşca böyük olan məsələn, sənətkarların qabağında biz tar çalmağa utanırdıq, çəkinirdik. Bəli. Bilirik ki, tutalım ki, məsələn, filankəs yüksək səviyyədə də olmasa, gəl necə olmuş olsa, yəni o hörmət məsələsi var idi. Bəli. İndi mən sizə deyim ki, məsələn, indi o bariyer yoxdur. Yəni o hədd hasar yoxdur. Bir dənə misal çəkə bilərəm sizə ki, məsələn, Cabbar Qaryağdı oğlu. Məsələn, elə o zamanın tanınmış, görkəmli oxuyanlarından, xanəndələrindən biri olubdu. Otururdu Qurban Primov, Saşa Aqanasvili. Otururdular. Bizdə Heyratı deyirlər. O vaxtlar Heyrat Kabili idi. Bir də Əraq Kabili. Yəni bunun iki adı var idi. Heyrat Kabili deyəndə o deməkdir ki, yəni bu üçlük xanəndə də oturub Cabbar Qaryağdı oğlu, Qurban Ağızınışvili. Bunlar götürür deməli. Başlayırlar ifa eləməyə həmin o Heyrat Kabilini oxuyansız, yəni xanəndəsiz. Ancaq musiqi formasında gedir məclisdə. Və ya məsələn o məclis deyəndə ki, oradan sifariş gəlir ki, bir də Əraq Kabili istəyirik. Onda o deməkdir ki, yəni xanın da özü yığışdır, ələ al, indi başlayacaqsan oxumağa. Yəni Heyratı çalınır, yəni o Əraq Kabili ki var orada, Əraq Kabili ilə gedirdi onun adı. Yəni Əraq Kabili deyəndə xanın da hazırlaşır, çalınır musiqi, Heyratı və Cabbar Qaryağdı oğlu başlayır oxumağa. Yəni mən buna nəyə görə bu misalı çəkirəm? Yəni təsəvvür edin ki, məsələn, o zamanın o cürə məsələn o xanəndəsi Cabbar Qaryağdı oğlu, məsələn, otururdu dəftə ritm tuturdu ki, bəli. Qurbanla kamança göstərirlər. Və bu da onlar üçün ritm tuturdu. Yəni burada məsələn o elə bir şey yox idi ki, özünə sığmasın ki, yəni, mən xanəndəyəm, mən Cabbar Qaryağdı oğluyam, mən bunlar üçün ritm tuturam. Tamam bir başqa aləm idi insanlarda. Söz təsəvvür edeyim ki, arada məsələn bəzi söhbətlər eşidirdim, mənə həddindən artıq çox pis təsir edirdi ki, bizim bu bəzi oxuyanlarımız qeydi, o zamanın oxuyanları nə oxuyubləri, gələ qulaq asırıq da, o qramofon valları yoxdur. Plastinkalara, yox, bəli. Orada hamısı 2-3 dəqiqəliyizə, hamısı gedib, orada elə bir zapislər gedib axı orada. Bəli. Deyim sizə ki, həmin o təriflənən bizim o vaxtki xanəndələrimiz, görkəmli xanəndələrimiz, onlar məsələn çox şey göstərə bilməyiblər də, hərəsi biraz-biraz oxuyub. Hətta elələri olub ki, heç yazdırmırdı səslərini ki, mənim hər evdə səsim olacaq, məni çağırmayacaqlar toylara. Elələri də olub. Olub, amma məsələn bizdə bəzi məsələn oxuyanlar var idi ki, mən eşidirdim ki, o zaman oxuyanların oxuyub, bunlar nə göstəriblər, nə eləyiblər? Hindikilər onlardan güclüdür. Xeyr, o zaman o xanəndələr ki var idi, onlar deməli nə eləyirdilər? Tutalım, gəlirdilər o Varşavadan, məsələn, o qramofon zapislərini eləməyə. Bunlara tutalım, verirdilər, məsələn, 30 dəqiqə vaxt, çağırırdı bir nəfəri, iki nəfəri, biz gəlin sizi zaps eləyəcəyik. Yazacaq. Yazacaq sizi. Bunlar da tez tuturdu bu Hacı Hüsnün əlindən, o bursa İslam Abdullayevin əlindən, bu bursa bu bursanı. Hamısı bir-birini çağırırdılar ki, deyib alam, mənə nə qədər vaxt düşür? Deyir məsələn, tutam 15 dəqiqə. Ay sağ ol. Mən 2-3 dəqiqə oxuyaram, bəsdür. Sən də oxu. Yəni bu insanlar ilk dəfə idi, görürdü bu qramofon valını, bu bəli. Mikrofonu. Bəli. Bunların üçün də maraqlı idi və istəyirdilər, can atırdılar ki, pes, ay filan kes, sən də gəl oxu yenə iki boğaz, sən də gəl iki boğaz, hərəsi yəni, iki boğaz, iki boğaz, bəli, hamısının sesi düşsün ora ki, pes, qalsın yadigar. Mən xüsusi qeyd eləmək istəyirəm. O zamanlar o sənətkarlar ki vardı, onlar baxmırdılar, sən Qarabağlısan, sən Gəncədəsən, sən Şamaxıdasan, hamısı ancaq sənətə qulluq edirdilər. Ərdəbildən gələnə də məsələn
elə böyük hörmət var idi ki. Əsas sənət olsun, əsas sənətdir. Əsas sənətdir, sənəti qiymətləndirirdilər. Ərdəbildən gəlmişdi də kamançı çalan səttar. Hələ bizdə hələ necə deyirlər, dəbə salan da kamançanı Azərbaycanda həmin o səttarın hesabına olub. Onun tarixçəsi var. Maraqlıdır. Bəli. Bizdə Mansurovlar məclisində onun tarixçəsi var. Məşədi Süleyman əli yazmaları var. Yəni Məşədi Məlik özü də həmin o Ərdəbildən gələn Məşədi Səttarın hesabına o kamançanı çalıb öyrənib. Yəni onun tarixçəsi var. O barədə də məsələn xeyli söhbətlər edəmək olar. Ki siz çox məlumatlı insansınız. Bu da əbəs yerə deyil, çünki siz Bəhram Mansurov ailəsinin ocağının davamçılarından birisiniz. Bəhram Mansurovla bağlı, ümumiyyətlə sizin o vaxtlar Mansurovlar şəcərəsi ilə bağlı, Bakıda keçirilən musiqi məclisləri, Mansurovların öz musiqi məclisləri ilə bağlı çox maraqlı məlumatlar var və bu barədə hətta bir kitab da işıq üzü görüb, Ömür Qıysa. Doğrudan-doğruda elə faktlar var ki, o faktlarla tanış olanda bir daha şahid olursan ki, Azərbaycan musiqisi nə qədər zəngindir. Adətən belə bir fikir var, deyirlər ki, misal üçün, atam hansı sənətin sahibidirsə, qoy mən də o sənəti davam etdirim. Sizdə mi tarı məhz buna görə sevmisiniz, seçmisiniz, yoxsa elə uşaqlıqdan artıq o sizin canınıza, qanınıza hopub? Biz Pərməxan, mən deyim də sizə açıqda, uşaqlıqdan məndə həvəs olub tam bir başqa bir sahəyə. Səmtə, bəli. Elə bir uşaqlıqdan məndə elə bir xüsusiyyət əmələ gəlib ki, mən həmişə düzlüyü xoşlamışam. Həmişə haqqı xoşlamışam. O vaxtlar da deməli, biz elə uşaq olanda bu Hind kinoları çox dəbdəydi. Və mən də tez-tez gedirdim. Hərdən olurdu ki, məsələn, dərsdən də qaçırdım, gedirdim məsələn Hind kinolarına baxırdım, eləyirdim. Yəni onlarda da o qədər bu məhkəmə zal kimisə ittiham eləyirdilər, kimin üçünsə qərar verirdilər. Bəli. Bəli. Və o vaxtlar məsələn o elə bir ki prokuror, vəkil olmaq, yurist olmaq zal mən yəni bir arzu kimi gəlmişdi mənə. Yəni böyük bir həvəsim vardı ki, yəni mən də bu hüquq başçılarından olum, yəni vəkil. Hətta əskərliyə gedəndə də düzdür mən tar çalırdım, amma əskərliyə gedəndə də mənə dedilər ki, bəs o İnstituta girməkdən ötürü gərək əskərlik çəkib gələsən, sonra sən verə bilərsən o universitetə ki, orada vəkillik oxuya biləsən. Və mən də getdim əskərliyə, istəyirdim onu. Amma ki, halbuki, məsələn, bizdə anam tar çalmağımı, məsələn, əsas səbəbkarı o olub. Çünki bizdə elə oldu ki, birinci evladlarını bula Eldarı qoydular piyaniyə, Aydını məsələn qoydular xora dirijor nəzəriyyəçi elədilər onu. Baxdılar ki, bu tart gedir əldən, pəs kim çalacaq? Kim davamçı olacaq? Elxanı pəs verir. Düzdür, atam məsələn razı döyürdü, istəmirdi ki, biz musiqiyə gedək. Çünki özü də deyirdi ki, yəni mən deyir, bu əziyyətləri görürəm, deyir. Bilirsiniz, Məşəd Süleymanın həyatını öyrənmiş olsaydınız,
oradan özü yaxşı bilərdiniz ki, yəni Sovet hökuməti gələndən sonra Mansurovlar məclisi, Mansurovlar musiqi aləmi nə qədər əzab əziyyətlər çəkiblər. Yəni bu Sovet hökuməti bunlar başlarına bəli, nə oyunlar açıblar. Təsəvvür edin ki, Süleyman sizin babanız olub. Bəli. Babanız olub. Mənim babam idi. O repressiyaya uğruyub Elxan müəllim. Atam həmişə deyirdi, söhbət eləyirdi mənə ki, deyir. O vaxtı deyir, Nərman Nərmanov olmasaydı deyir. Bəlkə də bizim deyir, nəslimizdən heç kim qalmayacaqdı. Səbəb nə idi? Musiqimizi yaymaqda. Səbəb o idi ki, bunlar gələndən sonra tacir olublar bizimkilər. Bütün bunların hamısını əllərindən aldılar. Biləndə ki, yəni bu musiqi məclisləri keçirilirdi. O musiqi məclislərini dağıtmaqdan ötürü bizim milli tarı aradan götürməkdən ötürü. Yəni hər bir şey bula bilirdilər ki, əsas Bakıda əsas qüvvə o musiqi məclislərinin qüvvəsi, yəni Mansurovlar nəslində idi. Ona görə də onu yox eləmək lazım idi. Yəni o Sovet dövrünün çətinliklərini bax sizin ailəniz də dadıb. O Məşədi Süleyman da o vaxtı deyəndə bütün hər şeyin əlindən aldılar, elədilər onu. Evdən bir dənə çöpdü çıxartmağa qoymadılar ki, uşaqları bu götür çıx bayra. Bu adam 3 oğlu, 1 qızını götürdü, çıxdı evdən. Küçədə qalanda sonra getdi Nərman Nərmanovun yanına ki, biz belə-belə. Çünki Nərman Nərmanovun yaxın dostu idilər. Nərman Nərmanov özü nə qədər gəlib Məşədi Süleyman bağında qalırdı şu alanda. Arxivdə var bizdə bütün bu söhbətlər hamısı. Onda gedib deyəndə Nərman Nərmanov dedi ki, mənli burada bir şey yoxdur. Yəni bu hökumət gəlib bula belə bir qanun qoyublar. Bir dənə onu kömək edə bilərəm ki, bir dənə balaca bir 11 kvadratlıq bir daxma verdi. Permaski küçəsi. O orada bir dənə daxma verdi ki, ha, biz qalın orada. Da başqa da heç cür kömək edə bilmədi.
atanız istəmirdi ki, övladları musiqiçi olsun. Amma görünür, ananız tarı sizə sevdirə bilib. Anamın təkidi ilə mən, yəni ki, keçdim bu sənətə. Yəni, mən qeyd edirdim ki, bu əskərliyidə mən istəyirdim, gəlim instituta, universitetə imtihan verim. Həmin o... Hüquq fakültəsinə. Hüquq fakültəsinə vermək istəyirdim, orada imtihan. Anam təkid edir ki, yox, mən konservatoriya gedməliyim. Yəni, məcburi formada başladım. Yəni, amma sevdiniz də tarı, İlham əli. Tarı çoxdan sevirdim. Yəni, mənim fikrim vardı ki, yəni, tarı da çalım, əsas hüquqşünaslığa gedim. Bəli, aydındır. Bilirsiniz, uşaqlıqda hələ bizə o qədər ki, sənətkarlar gəlirdi. Bizə çox maraqlı idi də. Yəni, bütün baxırdıq, bir-bir gəlirdi. Bu, böyük sənətkarlar, Əl-Üsət idi, Həqiqət idi. Yavər Kələntərli, nə bilim, Yaqub, Məhmədov. Ya, kimlər də vardı? Hamı, Seyid Şunski, Xan Şunski, Fikrət Əmirov, hamısı bizdə idi. Gəlirdilər, biz də balaca idi, gördülər bizi ilə zarafatışırdılar. Bizə maraq var idi beləncində. Dərk eləmi elə oldu ki, mən musiqi məktəbinin 5-ci sinfi qutarandan sonra 1971-ci ildə qəbul oldum Asif Zeynallı adına texnikuma, musiqi texnikumuna və Asif Zeynallıya mən qəbul olduğum deməli zamanda düz bir aydan sonra mən opera teatrına qəbul olundum işə. 16 yaşında mən o opera teatrında başladım orada deməli fəaliyyətimə və hal-hazırda 43 ildir ki, mən həmin o opera teatrında, məsələn, indiyəcən orada işləyirəm ardıcıl olaraq. Sözün açığı, atamın sağlığında atam nə qədər sağ idisə, məndə elə bir ki, o qədər bir arxayınçılıq vardı ki, yəni dağ var da, arxamda da, nəyə qorxuram da. Yəni, bu sənətə çox dərinliklərinə gedmirdim. Sevməyi sevirdim. Məsələn, qulaq asırdım ona, məsələn, o ki var, o seyyahınım. Ölürdüm də o seyyahçında. Yəni, atamın çaldığı seyyah, bütün bu əhatədə olan, bütün bu tarçalanların çaldığı seyyahdan xeyli fərqli idi. Bəli. Yəni, onun seyyahı daha mənə, məsələn, doğmaydı. Bəli, sümüklərimə təsir edirdi. Nəinki, məsələn, bu bursa seyyahlar. Və istərsə mən o sevgi var idi. Amma məndə əsas dönüş onda əmələ gəldi ki, atam rəhmətə gedəndən sonra mən başa düşdüm ki, arxamda dağ yoxdur. Mənim üzərimə elə bir məsuliyyət gəldi, düşdü ki, deməli, ya mən sübut eləməliyəm ki, bu Mansurovlar familiyası davam eləyir, yaşayır, ya da mən elə çəkilməliyəm qırağa ki, elə gizlənməliyəm ki, məni heç kim görməsin, heç kim tapmasın. Mən birincini seçdim. Gecə gündüz başladım çalmağa. Öz üzərinizdə işləməyə. Öz üzərimdə işlədim. Yəni, bir çox şeylər oxudum, öyrəndim. Bütün sonra atamın dediklərini hamısını götürdüm, başladım onları analiz eləməyə. Gördüm, nəyə görə belə deyib, nə? Ondan da başqa, bəzi arxiv zapisləri var idi ki, məsələn, anam 50-ci illərdə atamı oturdu, deyib, nə var hamısını çal atlarındı. Yəni, elə anamız musiqiçi idi, İlham əlim. Anam özü tar çalıb. Özü əslində həkim idi, diş həkimi idi. Amma tara da gedirdi, tar da çalırdı. Yəni atamla həyat quranda. Ondan sonra da atam dedi ki, işivi də qoy bir yana, tar da qoy bir yana. Ancaq mənə balet elə. Yəni, məni təbliğ elə. yəni ki, atamın o arxivi ki var. Həm deyir ki, o arxiv, arxiv. Məsələn, mən atamın arxividir, Məşid Süleyman arxividir. Babanızın. Babamın. Bütün bunların hamısını anam təşkil edib. Görürsünüz. Anam yığıb. Yəni, atam barədə harada, məsələn, hansısa bir qazetdən nəsə gedirdi, ya haradasa, məsələn, çalırdı, nədir, hamısını yığırdı, həm lent zapislərini eləyirdi. Hamısını saxlayırdı. Həm kağız qazetləri yığırdı, özü kitab şəklində sonra onları düzəldirdi, bıraxırdı tonlardan. Bəli. Thank you.
Elxan əm, dediniz ki, 16 yaşımdan opera və balet teatrında işləməyə başladım. Bəli. Neçə dəfə Leyli Məcnunu ifa etmişsiniz? Hal-hazır ki, vaxta qədər, deyim də sizə. Mən deməli, o zamandan bu vaxtacan 543 dəfə Leyli Məcnun çalmışam, ümumi şəkildə. Onun 260-ını solo çalmışam, yəni solistləri solirus eləmişam. 283 dəfə orkestrda çalmışam, yəni gəlib yetişənə qədər. Bəli. Şah İsmailı 308 dəfə çalmışam. Aşıq Qəribi 130 dəfə ifa eləmişam. Əsli Kərəmi 225. 225 dəfə. Hər dəfəsində yəqin ki, bir fərqlilik olub da. Yoxsa hamısında eyni? Yəni, illər keçdikcə artıq o profesionallıq baxımından da yəqin ki, zaman öz sözünü söyləyib. O sözsüz, bəli. Sizə belə ən çox təsir edən Leyli Məcnun, onu ifa eləyəndə deyəsiniz ki, hə, bax, mən indi həqiqətən inandım ki, axı insan özünə kənardan da baxır, yəni özünü qiymətləndirir. Doğrudur, insanın özü haqqında danışmağı bəlkə də yaxşı, düzgün qəbul olunmaz, amma hər halda 543 dəfə Leyli Məcnunu ifa eləmişsiniz. Bəli. Nə qədər leylilər görmüşsünüz, nə qədər məcnunlar görmüşsünüz bu səhnədə? Ya, bu böyük bir tarixdir. Bu böyük bir tarixdir, əziz dinləyicilər. Buna heç bizim vaxtımız da çatmaz söhbət eləməyə. Deməli, indiyə qədər mən nə qədər məsələn Leyli Məcnun özüm çalmışam da, baxmışam da. O zamanları götürəndə ayrılarını bilmirəm, amma məsələn rəhmətli Rubaba Muradova məsələn leylisi mənim gözümün qabağında indiki ana qədər canlanır. Bu Rubaba xanımın oynadığı bu leyliləri təsəvvür edin ki, yəni bu İnsan hər dəfə tamaşaya gələndə o rolda özünü elə canlı göstərirdi ki, elə bir ki, həqiqətən də bu Leylidir burada. Yəni, Rubaba Muradova deyir. Amma qaldı ki, məsələn, öz çalğımdan ki, söhbət gedirsə, əgər öz çalğımdan. Deyim sizə ki, mən özümdən razı olan adam deyirəm. Amma elə olub ki, deməli, Vüsalə ilə ilkin. Vüsalə Musayeva ilə. Bəli, Vüsalə Musayeva ilə ilkin Əhmədov. Bunlar deməli, mən bunları hazırladım Leyli Məcnuna və necəsə oldu, yəni oradakı o çalğı çalmışam mən. O çalğıya mən qulaqsanda mən bilirəm ki, onu rəhmətli Bəhram çalır. Atanıza bənzədir siz özünüzü. Yox, bilirsiniz, yəni çalğı o qədər ürəkdən gəlib, o qədər müvəffəqiyyətli alınıb ki, həmin o... İfa? Bəli, həmin o ifa, həmin o vaxta elə bir ki, mən bir ruhdu gəlib, necəsə gəlib, həm tar özü qəşən seslənib, həm çalğı, həm Bəhramın ruhu elə bir gəlib, girib oturmuşdu məndə və onu Bəhram ifa edib. Maraqlı. Yəni, ona mən qulağı asanda özüm də həqiqətən ləzzət alıram ki, yəni həqiqətən də mən deyirəm nə qədər çalmışamsa, amma bu cürəsini məsələn... Alınmayıb. Üzür, hər çalğı, hər çalğıya uyğun gəlmir. Operalarımıza marağı necə dəyərləndirirsiniz bugün baxımından? Maşallah, xanəndələrimiz, xanımlar, elə bəylər də istəyərlər ki, heç olmasa ömürlərində bir dəfə də olsun Leyli oynasınlar, ya Məcnun oynasınlar. Cavanlar arasında xüsusilə çox genişdir bu həvəs. Amma hər halda bu Leyliyə, Məcnuna, Əsli Kərəmə, Şah İsmaila, tamaşaçının marağı görəsən necədir? Bizim, mən sizə bir şey deyim ki, burada elədir ki, gərək hər bir ifaçı, hansı ki, məsələn, bu saris yoxdur, bəli, gəlmir səhniyə. Bu adam özünü elə hazırlanmalıdır ki, yəni ki, bu özünü orada yaşada bilsin. Hər bir işə gərək sən canla, qəlbinlə gərək yanaşasan. Təbii. Bir dəfə eşitməzlər səni, iki dəfə eşitməzlər. Amma bu işlərdə gərək bizə televiziya, radio çox kömək eləməlidir. Təbliğat olmalıdır. Bəli, təbliğat olmalıdır. Özü də güclü təbliğat olmalıdır. Güclü təbliğat nəyə gedir? Mahnılara. Mahnı janrı çox geniş yayılıb. Bəli. Çox geniş yayılıb. İnsanlar üçün də aydınlaşdırmaq lazımdır bunlar ki, ay insanlar, siz gəlib teatrda oturub tamaşaya baxanda istər-istəməz o deyirlər, sağlamlıq deyirlər. İnsanın sağlamlığına nə qədər təsir edir o. Çünki bütün hər şeydən beyin sakitləşir. Oturursan, bir vaxt televizorda baxırsan, heç bir zövq almırsan. Bir də canlı baxırsan. Bir də var canlı baxırsan. Bəli. Canlı baxanda tamam bir başqa bir zövqdür. Yəni o atmosferada olanda o tamam bir ayrı bir ləzzət verir. Thank you.
Elxan müəllim, bugün sizin ad gününüzdür, doğum gününüzdür. Bəli. Təbrik edirik biz sizi. Çox sağ olun. İlk növbədə can sağlığı, yaradıcılıq uğurları arzu edirik. Tamaşaçı marağı arzu edirik biz sizə hər şeydən öncə. Tamaşaçı alqışı arzu edirik sizə. Çünki bir sənətkar ancaq tamaşaçı alqışından gözəl nə ola bilər? Ümumiyyətlə, ad günü keçirməyi xoşlayırsınız. Necədir ümumiyyətlə sizin bu doğum günlərinə münasibətiniz? Mən ümumiyyətlə doğum günlərini adi bir gün kimi qəbul edirəm. Yeganə, yəni ki, bu 30, 40, 50, 60 yuvarlaq yəni, rəqəmləri. Bəli, hə. Onlar məsələn oturub yaxın dostlarla, qohumlarla məsələn bunu qeyd eləmir, amma ayrı-ayrı. Yəni qohumlarla ayrı, yaxın dostlarla ayrı qeyd eləməyi onu xoşlayıram, amma beləncədə ümumiyyətlə mən adi gün kimi baxıram. Yəni yaşlı da gəlib ötür keçir. Onda bir marağı var ki, hərdən baxıb görürəm ki, 40 neçə yaşında məsələn kişilər görürəm elə gezirlər ki, özlərini elə aparırlar ki, elə bir ki, bunların bir 70 yaşı var. Aha. Amma vallahi məsələn məndə 59 yaşlı da, yəni bu gün tamam olur. Bəli. Mən özümü yenə cavan hesab edirəm. Bəli. Yəni o yaşı mən özümdə hiss eləmirəm. Yaş gəlir. O yaş gəldikcə də mən sizə deyim ki, mən gülürəm. İllərə gülürsüz, Elxan bəy. Bəli. Mən onu hiss eləmirəm 59-u. Əsas ruhi sağlamlıqdır. Ruh bəli. Sağlam olmalıdır. Yəni ürək, qəlb, düşüncə sağlam olmalıdır ən əsası. Əgər beyində hər bir şey məsələn gedirsə məsələn, tam ruh təmizdirsə, düşkünlük təmizdirsə, yəni sən heç bir şey məsələn o ürəyinə salmırsan, şey eləmirsənsə məsələn bu ağrıları, xəstəlikləri, xəstəliklərdən qaçırsan, hər bir şeydən qaçırsan, onda istər-istəməz həmişə cavan olacaqsan. Biz sizə uğurlar arzu edirik. Çox sağ olun ki, bugünkü gündə bizim proqramımızda iştirak etdiniz və sizə yenə də yaradıcılıq uğurları arz edirik. Sizin bu verilişə, sizin bu kanala dərin təşəkkürümü bildirirəm. Ən əsas sizin özünüzə təşəkkürlər bildirirəm ki, yada saldınız. Yəni bizim üçün də çox xoşdur ki, məsələn bizləri yada salanda. Baxanda həqiqətən də söhbətlər çoxdur. Yəni maraqlı, bu geniş, yaradıcı söhbətlər. Bəli. İndi imkan daxilində necədir? Bu, yəni sıxlıqdır. Tək ki ömür vəfa eləsin. Bəli. Tək ki can sağlığı olsun. Bu məşhur bir ifadədir. Onda əziz dinləyicilər, həm sizlə, həm Elxan Mansurovla görüşlərimiz çox olacaq. Təşəkkür edirik. Bir daha xatırladım ki, istəkli dinləyicilər, proqramımızın qonağı əməkdar artist, opera və balet teatrının solist və konsertmeisteri, Milli Konservatoriyanın müəllimi Elxan Mansurov idi. Bugünkü proqramımız da bax beləcə sona çatır. Sizinlə mən idim Pərvanə Nadirqızı. Sağ olun, salamat qalın.
ruhumuz, kökümüz, qanımız. Zəfər, sevinç, qürur və coşqu. Azərbaycan xalq mahnıları.